Səhər qəribə bir sevinc ilə gülümsəyirdi kür, o hal ilə səfalı laləzarə bənzəyirdi kür. Günəş şüası ilə rəqs edirdi mavi dalğalar, müşayiət eləyirdi hər birin səmavi dalğalar. Nə ruhu oxşayan səfalı möhtəşəm sabah idi. Qədəhdə qatmışam şərabı alə gün şüasını, ki faş edim baxışlarında gizlənən həyasını. Həyası faş olurdu, od tuturdu ruhu bivücud, ürəkdə sevgi coşqusu, misal eşq-i bihudud, lətafəti lətif idi, inayəti ilah idi. Günəş qürub edirdi, leyk ürək görüb bu haləti, məhəbbət ulduzu ilə nura qərq edirdi zülməti. Səmanı tərk edirdi zərrə-zərrə gün qızartısı, əvəzləyirdi gün qızartısın ümid işartısı. Siyaha bax bəyaz idi, bəyaza bax siyah idi. Məhəbbətimdən ibtida tapan kəsintisiz axın, gəlirdi gözlərindəki qara dənizə hey yaxın. Sən ey kürün pərisi, bağrı zülmətin yarılmamış, mışıl-mışıl yatan xəlayiq uyqudan ayılmamış əcəb yerində gəlmisən. Görüşməsək günah idi.